Sentyabrda iki əks cinah qarşı qarşıya gələcək. Söhbət Amerika Birləşmiş Ştatlarının prezident seçkilərində mübarizə aparan Donald Trump və Kamala Harris-dən gedir. Onlar arasında ilk debat canlı yayımlanacaq, lakin Trump Harris'in debatlara qoşulacağına nəsə şübhəli yanaşır. Amerika Birləşmiş Ştatlarının sabiq prezidenti, Respublikaçılar Partiyasından prezidentliyə namizəd Donald Trump və hazırki vitse prezident Demokratların namizədi Kamala Harris debatda qarşılaşacaqlar. Debatlar sentyabrın 4-ü, 10-u və 25-ini nəzərdə tutulub. Trump Harris-lə canlı yayımda debata hazır olduğunu açıqlayıb. Debatların aparılmasının çox vacib olduğunu düşünürəm. Biz Fox ilə 4 sentyabr tarixinə razılaşdıq. NBC ilə 10 sentyabra, ABC ilə isə sentyabrın 25-inə razılığa gəldik. Bəzi kiçik detallar, auditoriya və s. istisna olmaqla hər şey təsdiqləndi. Hər şeyin çox asan olacağını düşünürəm. Harris də debatda iştirakını təsdiqləyib. O, Trump-ın ABC telekanalında keçiriləcək debata razılaşmasından məmnun olduğunu ifadə edib. Şadam ki, o, nəhayət, sentyabrın 10-da debata razılaşıb. Mən bunu səbirsizliklə gözləyirdim. Ümid edirəm ki, o özünü göstərəcək. Sentyabrın 10-dan sonra keçiriləcək əlavə debat haqqında söhbətdən də məmnunam. Donald Trump isə Kamala Harris'in debatların üçünə də qatılacağından şübhə etdiyini bildirib. Qeyd edək ki, bir neçə gün öncə Trump debatın sentyabrın 4-də Fox News-un efirində keçirilməsini israr edirdi. Harris'in seçki qərargahı isə Trump-ı debatın sentyabrın 10-da ABC telekanalında keçirilməsilə bağlı daha əvvəl əldə edilmiş razılığa riayət etməyə çağırırdı. Donald Trump dəfələrlə Harris'in zəkasını şübhə altına alıb və onun debata razılaşmamasını bununla əlaqələndirib. Onun sözlərinə görə, seçkidəki rəqibi heç müsahibə vermək qabiliyyətinə də malik deyil. Məlumat üçün bildirək ki, Birləşmiş Ştatlarda prezident seçkiləri bu il noyabrın 5-nə təyin olunub.